Diyan oğlum. Ne olsun. Birden bire Emel geldi, peydi oldu. Dedim ay bek bekler, ben olmasam ne kararsınız? Bircə dəfə baxırdım çətin, bircə dəfə lazımdı mənə. Görüm onu fiso, getdi ömrümün axırına. Yo yo yo, telefon olmur. Ha nəsə. Aha Daşdəmirov burada. Mehman ölməsə istədim. Aga ördək var burada, ördək. Vurun bunu. Siz qabaqda gedin Ümid. Aliyev siz qabaqda gedin. Mən arxada gəlirəm. Harda gedirik? Biz dağa çıxacağıq. Dağa çıxacağıq. Yol göstərdi. Sola, sağa. Sola, sola. İvədə farsaq var. İvədə farsaq. Aha, getdi. Aha, açdı. Xeyirli olsun vətənə. Fərid eşitdi, tən ay Fərid. Ha, niyə eşitmirəm? Gör nə vaxt eşitdi. Sənin qafan. Gəlin bura, hara getdiniz? Ağa bayaqlar istədi, nəsəyiniz var, dağdan çürdü aşağı. Nə inirdim? Hala getdi. Dedim nə, yüngül qılatası, o da dağdan çürdü aşağı. Hala dağa, qarrı dağa yolsuz çıxıram, eminim. Ay o da ana. Qaqa, quru qoşun sağ sol burdan. Ana bax, qoyda apar demə. Bilmirəm ayağa yol göstərir də xəritədə. Mən xəritədən bağlamışam. Bildimi? Hə getdi onda bura ilə, davay. Gəldim. Get başlanır. Qabağa keçdi, qabağa da deyir. Qabağa keçin. Abrut deyir, abrut yox şeydir. Su qovsandır. Hadrutdu da ala bura. Bura bizə Hadrut adı ilə gətirmişdilər. Hadrutdu da abrut net deməyə gəlin qaqa. Gel görə yevlaha ver diye, yevlaha ver diye. Ha maşının ehlərini dəyişin da oğlum. 40 manat Allah xeyrimi ver. Ay Allah, ay Allah. Aha, ona vurdu meydi elədi, ona bak, ona bak. Giydi, giydi. Bu F2 ilə oynayın. Dedi, deyin dedi. Telefonda... Aha. Buna bak, quru qoşunlarının nivasını götürüp gelmişəm. Sol tərəfdə lüftlər qalla. Nədə qalır? Sılpaqlar. Orda. Sol tərəfdə. Ay polis gəldi ha bura. Polis adı Ömər. Nə olur? Adam kasıb olanda nə olur ha? Nə olur be? Ay rey, polkovnik Ağayev gəldi də. Ay ay. Baha düşdü ki. Ay ay vurma. Rey. Düşün diyorum. Ha nə düş ha? Kim var pagon burada? Bravo, polkovnik yazdı bu. Ha vur üstündən keç. Səni əsaf. Ay ay ay. Ben hala dolaşıyorum. Bu kapandı mı kesme? Cem bitleyim gelme. Bu ağa eve gel. Hadi Allah Allah uçtum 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 ay. Niye hiç götürebildin misin maşınları? Hiç vereyim mi? Kaça verir? Hezalet verir. Öyle pişik. Da boy da reklam edilsin, o da verer de. Ömer hezalet versen eşit. Ay sür. Bu ne tel adam de. Çatı bağlayaq. Ya çat qalsın açıq. Ola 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 ola. Ara durum aşırsan Fərid. Səhv getdim. Düz get, düz get, düz get. Gəl sür sür gəl am arxanda. Aha. Qaydan belə sürüşə bildiyik. Tanışdırıq. Yavaş get, mən də gəlim satım. Yavaş yavaş sür, yavaş sür. Haradasan? Harada şuan? Aha aha. Hələ dağa çıxmağı var ya burdan. Ala ala deyanmır ya, bu necə sürüşür burdan? Ala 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 ala. Ala ala ala. Yayımda laş yoktur. Ala ala uçtu bu maşın. Doğuşana bak, doğuşana vurdum. Çok etmeyin de birbirimizin ardında gidip video düşürəm. Alayım yoka çıxır. Ala. Ben şurada arkamdayım. Zührabın girişinde değerli oldu. Bizim abi orada sen diyordun bu neydi o? Bu kim zakat edildi? Reinkarda şey yaşadım. Ay niye sürmürsen? Ay düştü yere yoluna bak. Polkovnik neydi dağlarda ne bileyim. Yakin görüp F5 var gelip dalımızda. Aha de gelip. Haa arkamda da he bu. Ben ölümsür. Dağların genimi. Dağlar oğlu, dağlar mahsın qoş oradan. Yo yo, ola sən təlif. Ola ola ola, düşdüm düşdüm. Sahib ola ola. Şəbinə Polkovnik meyi elədi mən sənin. Mən mahnı. Dağlar oğlu, dağlar. Mən mahnı oxuyum. Vay bu yol kəsdi. Ə sağa sağa gəl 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 buradan gəl gəl buradan. Başını buraxın olar.
Dağlı yollar açmışam, çox eller dolaşmışam. Uyyy, fərq, gel bura. O, mənzərəyə bak, mənzərədir, mənzərə. Yenə xəritədə göstərin, da oyun açıldı, mən də gəlim. Fərq, sən haradasan? Arxadayım, cəbərləşirəm. Gəl də gəl, hamımız buradayıq. Gəlləm, gəlləm. Oha, mən niyə vururam? Mən gözləyəm. Polkovnik gidib, buna bak. Gedin. Aa, qalxmır maşın sənin. Uyudu, çox deyim abi. Rejimin düzəltdə, tormuzu zatı qaldır da. Ay, vurma, dana vurma, qoy gedim. Ay, səni yanmayasan, bala. Aliyev, gəl Aliyev. Ağa, düzəlt də. Aliyev mənim yanımda. Tormuzu zatını qaldır onu. Şeydən, M-dən. X-i nəsiyə qoymuşsunuz? X-i başımı bıraq, X-i nə inirsən? O, təkkərlərin tormuzu 100% zat elə. Allah bağışla, bağışla, bağışla. Bir de eləməyəcəm, bir de eləməyəcəm. Ağa ilə məndən başqa danışan yox deyil. Mən göy dedim ki, girsinlər bunlardan olaqda. Tərviz vabdi, açıb... Gəldim. Gəldim, ey, gəldim. Bıraxın gəlsin, bıraxın gəlsin, gəl ələ, gəl, gəl. Bayaqdan oyunla məlləşdim. Gəldim. Baba hissə düz o, Mikailin səsini qoyacaq. Şimdi koy elini vicdanına. Hak etdiysəm, eyvallah. Girdi, girdi, girdi. Aa, maşın vapşı getmədi. Daş dəmir ova var. Haa, polkovnik mənim ömrümdə də bu deyilətən. Gəlin keçin qabağa, gəlin keçin qabağa, siz keçin qabağa. Seni bağlıyorum, çünki sən gerçəkdən bir geri zekalısın. Ola, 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 sağ ol. Hörmətli olasan, bala. Al, sən sürür də, dəli, ay, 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 qabağa, ay, bu niyə arxıya verir? Ay, vurmayın, vurmayın, vurmayın. Ay, Allah, ay, Allah, rənglərə də bax, Aliyev, sən də rəngi dəyişdə, bir dənə, nito rəngi, seriyal bu rənglərdən. Bayrağı düzəldim burada, bir dənə. Ay, lost, vurma da. Oy, pesat yoxdur. Bu Aliyev niyə belə elədiniz? Dalaşmayın, dalaşmayın. Dalaşmayın. Dalaşmıyım, ayı vermeyeyim birbirine. Aha, burada yol kalkıyorduk, görmüşsün. Geçti, Yulos. Yulos da bağır, arkaya çıkır. Ya, biz canımızla nereleşirdik. Aha, aha, bunu gelmedim. Ay, ay, sürüştü, sürüştü, sürüştü. Aha. Yolla, da kardeş, yolla. Kıdağa çıkmıyor. Elimle, dayı, elimle. Elimle, dayı, elimle. Elimle. Al, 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 al. Ona bax, farsajdan verdi getdi. Al, al, daş, daş, ay, yox, yox, yox. Daş dəmir, daşa dəymə. O da qaydıb dedi, dedin qaqa, mənçi donlandı, narahat ol. İmamına qonu, həəəə. Gece. Al, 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 al. Hər bizi gözləyirdi. Ay, ay, açma, açma. Abdonları kim tulladı o zaman? Canavarı kim tulladı? Elə bir köydə kimsə dövüb. Bir ala. Sağ olsun. Sən bunu işin bir ala. Ala bunu. Ben de niye canammışsın kız? Çok kabağa gitmeyin de ağa. Biz sırayla ardı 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 ardı. Arkalı önlü, arkalı önlü, arkalı önlü. Gözlüyorum can. Ümit geyit Ümit. Aliyev sen de bir tane kokta. Ümit. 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 Polkovnik onu görür. Tandıq uğrayan nə da lan? Tandıq uğrayan? Tandıq. Daşdəmirov qabağımdadır da. İçimizdə ən çox əziyyət çəkən Pərviz oldu. Niyə? Məcələn sən oyunu yüklə, açılmalı falan filan. Sən daxil... 3 dəfə oyundan at, deyəmə. Bayaq. Haradasız siz? Ehtiyatda olmalı burada. Gəlib gəldim. Oğlum, düşdü beləməyə, ona bax. Hə, bunlar qarır.